yaşadığı binanın həyətində mübahisə zamanı qonşusunu qətlə yetirdi. Yəni kamera çəkildi. Nəsə də vurdu zəni prosesində. Bir dəfə. Harasını? Bir adımda deyil, mən gözlərim çünki qaralmışım onda. Qəsdən adam öldürməkdə təqsirli bilinən Ceyhun Rzayevin cinayət işi. Siz onu harada vurdunuz? Burada vuruşdu belə. Mənim ərdə bir yaşım var. Mən ömür boyu cinayət işlərlə məşğul olmamışam. Ceyhun Həmidovun təqdimatında, kriminalda, bazar günü, gecə yarısında.